Qarabağsız, Ağdamsız Azərbaycan yaşayabilməz. Heydər Əliyev. Yaddaş bizi heç kəsin qova bilməyəcəyi yeganə cənnətdir. Nə yaxşı Qarabağla, o müqəddəs torpaqla bağlı cənnətimiz, yaddaşımız var. Əgər bugün övladlarımızın əlindən tutub Ağdama apara bilmiriksə, onun min bir gözəlliklərini göstərib öyünə bilmiriksə, o yaddaşa qalır əlacımız, o yaddaş gəlir karımıza. Bu filmdə hələlik, bəli hələlik Qarabağın gözəl və büqarlı şəhəri, dinc və məğrur insanların yurdu, havası, suyu, torpağı da muğam oxuyan, gül qoxuyan Ağdamla bağlı yaddaşımızdır. Ağrılı və qürurlu yaddaşımız. Ağdam rayonu o vaxt bizim ən varlı rayonlardan biridir. İqtisadi cəhətdən çox varlı idi. Çünki Ağdamın çox gözəl torpaqları var. Ağdamın çox gözəl təbiəti var. Ağdamın çox fədakar, zəhmətkeş insanları var. Onlar da bu torpaqdan, bu təbiətdən istifadə edərək şübhəsiz ki, yüksək nailiyyətlər əldə edirdilər. Amma elə Ağdamın xüsusiyyətləri bir onun maddi cəhətdən varlı olmağından ibarət deyil. Ağdam Azərbaycanın inkişafında çox böyük rol oynamışdır. Ağdamla olan insanlar Azərbaycanın elmini, mədəniyyətini inkişaf etdirmişdir. Azərbaycanın devlət orqanlarının yaradılmasında, inkişaf etməsində fəal iştirak etmişlər. Ona görə də Ağdamlılar fəxr edə bilərlər ki, onların belə gözəl bir diyarı var. Gözəl bir şəhərləri olubdur və ondan da gözəl olacaqdır bundan sonra. Ağdam şəhərini yenidən quracaq. Yenidən gözəl tarixi şəhərimizi bərpa edəcək. Ağdam, Qarabağın aranı ilə dağlıq hissəsinin əsas qapısı. O, tək Qarabağın yox, Azərbaycanın Ağdamı idi. Hər səhər günəşə boylanan, onun parlaq şəfəqləri ilə oyanan, fərasətli, qonaqpərvər insanları ilə bəxtəvər olan şəhəri. Bu şəhərin sakinlərinin gözü öz doğma ocağında idi. Heç kimin çəpərindən boylanmazdılar, heç kimin bostanına daş atmazdılar, heç kimin torpağına göz dikməzdilər. Gələnə qucaq açardılar, ürək açardılar, süfrə açardılar, gedəni hörmətlə yola salardılar. Amma bu şəhər həm də qədim tarixi, varı dövləti, sərvətləri, mədəniyyəti, musiqisi, yüksəlişi ilə yad edilərin gözlərini qamaşdırırdı. Fürsət gözləyənlər çox idi və onlar günlərin birində bu dinc, bu gözəl şəhərə də müharibə gətirdilər. Bu müharibə taladı, xarabalığa çevirdi bu şəhəri. Ağdamlı yaraşıqlı evləri alt üst elədi. Ağdamlıları ist ocağından dərgin saldı. 6000 Ağdamlının qapısını qara kağızla döydü. 6000 Ağdamlı anaya iki doğulunun əvəzinə qara tabut gətirdi. Ağdamda tariximizin şahidi olan çoxlu sayda memarlıq abidələri var. Xındırıstan kəndində Üzərlik Təpə abidəsi, Xaşın Dərbənd kəndində 1314-cü ilə aid Qutlu Musaoğlu günbəzi, Salahlı Kəngərli kəndində 14-cü əsrə aid türbə və daş abidələr, Papravənd kəndində 17-ci əsrə aid Xanoğlu türbəsi, 18-ci əsrə aid türbələr və məscid, Pənahəli xan və onun nəslinin Ağdamdakı imarəti, Şahbulaq qalası bu yurdun qədim Azərbaycan torpağı olduğunu təsdiq edir. Sonralar Azərbaycanda gedən tarixi proseslər nəticəsində ilk dövlət qurumları formalaşmağa başlayıb. Qafqaz Albaniyasını yaradan 26 tayfadan biri Qarqarlar Ağdam ərazisindəki Qarqar çayı boyunca məskunlaşıblar. 1958-ci ildə Sopulu kəndində Xaçın çayının orta axarında aparılan arxeoloji qazıntı zamanı Gövurqala adlanan şəhər tipli yaşayış məskəni aşkar edilib. Alimlər hesab edirlər ki, Gövurqala elə Aguenin Ağdamın özüdür. Aguen tarix səhnəsində 10-11-ci əsrlərə qədər mövcud olub.
Lakin sonralar şəhərin özü və adı haqqında heç bir mənbədə məlumat verilmir. Çünki şəhər Xaçın çayının sahilində deyil, Qarqar çayının yaxınlığında salınıb və Ağdam adlandırılıb. Həm Aguen, həm də Ağdam toponimi türk mənşəli olub, coğrafi məkanla bağlıdır. Yerli əhali qədimdən rayonun ərazisində mövcud olan əhəng tərkibli dağ mənşəli Ağdaş mədənlərindən geniş istifadə edib. Ağdam adının buradan yaranması ehtimal olunur. Ən maraqlı cəhətlərdən biri şübhəsiz ki, Hülakülər və Temürlənk dövründə, ondan sonraki xanlıqlar dövrünə aiddir. Deyim ki, Hülakülər dövrünə aid, məsələn, Əbu Bəkir Əl-Qütbü, Əl-Əhərinin yazdığı Sultan Üveysin tarixi ilə bağlı olsun, Temürlənkin tarixi ilə bağlı yazılan əsərlərdə Qızıl Orda xanı, Canı bəyin Ağdamda olması və yaxud da Temürlənkin Ağdamda olması və buradan Ərdəbil, Sultaniyə və Səmərqənd yolu ilə çıxıb getməsi ilə bağlı məlumatlar verilmişdir. Bundan başqa Ağdam məlumdur ki, Azərbaycan ərazisində mövcud olan ən güclü xanlıqlardan birinin yaranmasında, möhkəmlənməsində mühüm rol oynayan ərazilərdən biri olmuşdur. Bu Qarabağ xanlığı idi və Ağdam Qarabağ xanlığının əsasını qoyan Pənahalı xanın halal hümbət, ata-baba mülkü olmuşdur və ona görə də təsadüfü deyilir ki, İbrahim Xalil xan dünyasını dəyişən, yəni özü vəsiyyət etmişdi ki, onu Ağdamda dəfinləsinlər. Ağdamın adı rəsmi mənbələrdə 1822-ci ildən çəkilir. Həmin vaxt Qarabağ xanlığının ləğvindən sonra Ağdam inzibati ərazi bölgüsünə görə yeni yaranan Şuşa mahalına daxil edilir. 1919-cu ilin yanvarında Azərbaycan Xalq Cümhuriyyəti dövründə Ağdam ərazisi Qarabağ General Qubernatorluğunun tərkibinə verilir. 1920-ci il aprel çevrilişindən sonra isə Ağdam bölgəsi Şuşa qəzasının tərkibinə daxil edilir. 1923-cü ildə Dağlıq Qarabağ Muxtar Vilayəti yaradıldıqdan sonra Ağdam ayrıca qəza olur. Özü ilə bərabər 4 rayonu əhatə edən qəza 1930-cu ildə ləğv edilir və Ağdam inzibati rayonu təşkil olunur. Ağdam Sovet dövründə nəinki Qarabağın, Azərbaycanın böyük elmi, iqtisadi potensiala malik iri şəhərlərindən birinə çevrilir. Ulu Öndər Heydər Əliyev hələ Sovet dönəmində Azərbaycana rəhbərlik etdiyi illərdə Ağdamın inkişafını xüsusi diqqətdə saxlayırdı. Bu qayğının nəticəsi idi ki, rayon sosial, iqtisadi, mədəni cəhətdən sürətlə inkişaf edir, insanların rifahı yüksəlirdi. Heydər Əliyev 1973-81-ci illərdə Ağdama 3 dəfə səfər edib, inkişaf etmiş sənaye və kənd təsərrüfatına malik rayonda fabrik və zavodlar, o cümlədən xalça fabriki, avtovağzal, 2 dəmir yol vağzalı, aeroport fəaliyyət göstərirdi. Ağdam əsasən kənd təsərrüfatı rayonu idi. Burada taxılçılıq, pambıqçılıq, üzümçülük, baramaçılıq, maldarlıq inkişaf etmişdi. Rayonun 20 nəfər sosialist əməyi qəhrəmanının olması faktı bu inkişafın göstəricilərindən biridir. Ağdamın təhsil ocaqları, xüsusilə ötən əsrin ortalarında fəaliyyətə başlayan 2 illik müəllimləri institutu, kənd təsərrüfatı, tibb və musiqi texnikumları bütün ətraf rayonlar üçün kadrlar hazırlayıb. Ağdam Azərbaycana görkəmli dövlət, elm, mədəniyyət xadimləri bəxş edib. Ağdamlı generalların Azərbaycan hərb sənətinin inkişafındakı xidmətləri də danılmazdı. Süleyman bəy Əli Süleymanoğlu Əfəndiyev Azərbaycan müsəlman ordusunun qurucularından olub. 1919-cu ildə ona general-mayor rütbəsi verilib. O, Azərbaycan Respublikasının təltif etdiyi ilk milli ordu generalı idi. Ağdam həm də Qarabağın mədəni mərkəzi, musiqi beşiyi idi. Rayon Azərbaycan mədəniyyət və incəsənətinə də parlaq simalar bəxş edib. Məşhur ansamblı Qarabağın səs muzeyi hesab olunurdu. Musiqimizin parlaq simalarının çoxu böyük sənətə məhz şurdan ayaq açıblar. Rayonun daha bir məşhur musiqi kollektivi 1971-ci ildə Ağdam Piyaner və Məktəblər evində yaranan, keçmiş SSR-ni də heyran edən, dünyanı dolanan Qarabağ bülbülləridir.
20-ci əsrin 80-ci illəri Ağdamın mədəni inkişafının qızıl dövrü hesab olunur. Nənə qızlar ansamblı yaranmışdı. Natəvan qızlar bayramı, Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı da məhz həmin illərin payına düşür. Ağdamın hər abidəsi, hər kəndi, hər küçəsi, hər məhəlləsi özünə məxsus idi. Elə yerlər vardı ki, onlar rayonun rəmzi, simvolu idi. Qoşa minarəli məscid bu simvollardan biri idi. Qarabağ xanı Pənahəli xanın, xan qızı şairə Xurşudbanın Atabanın və oğlunun məzarları qorunan imarət sonralar beynəlxalq əhəmiyyətli tədbirlərin meydanına çevrilmişdi. Ağdam Çörək Muzeyi SSR-də birinci, dünyada ikinci idi. Qısa müddətdə bura 2000-dən artıq eksponat toplanmışdı. Hətta Leningrad mühasirəsinin iştirakçısı olan bir rus qadını ən ağır zamanda belə yemiyib saxladığı kömürlənmiş 150 qramlıq çörək payını gətirib muzeyə vermişdi. 20-ci yüzilliyə aid şərq üslubunda tikilən 3 mərtəbəli Ağdəmir günbəzli çay evi isə daha unikal bir abidə idi. Bu bənzərsiz tikilinin layihəsini Mərzili kəndindən olan görkəmli kristalloqraf alim Xudu Məmmədov vermişdi. Sultan Bud meşəsi, Abdal Gülablı kəndi Ağdam təbiətinin canlı əsərləri idi. Dağın yamacında salınan sanatoriya isə Abdal Gülablını getgəlli bir məkana çevirmişdi. Lakin ermənilərin dinç torpağımıza gətirdiyi müharibə Ağdamın da cəhcəlalına, gəlhagəlli və bəxtəvər günlərinə son qoydu. Fevral 1988-ci il. Erməni separatçıları Dağlıq Qarabağda yenidən fəallaşır, Ermənistan Dağlıq Qarabağı özünə birləşdirmək məqsədi ilə hücuma keçir. Fevralın 20-sində Xan kəndində Qarabağ Ermənistanındır şüarı ilə qanunsuz miting keçirilir. İlk olaraq Ağdam bu ədalətsizliyə etiraz səsini ucaldır. Ağdamlılar fevralın 22-sində rayonun mərkəzinə toplaşırlar. Bura əsl qeyrət meydanına çevrilir. Qəzəblənmiş insanlar Xan kəndinə üz tuturlar. Və Ağdam Əsgəran istiqamətində ilk şəhidlərini bilir. Əli Hacıyev və Bəxtiyar Quliyevi. Bu iki gənc həm də Azərbaycanın Qarabağ savaşında verdiyi ilk şəhidləri idi. Zaman-zaman erməni millətçilərinin Qarabağa uzanan əllərinin kəsilməsində böyük hünər göstərən Ağdam Qarabağ uğrunda Yumxalq hərəkatının da baş qərargahına çevrilir. Hadisələrin ilk günlərindən ən böyük ağırlıq Ağdamın üzərinə düşür. Qeyrətli oğullar heç bir çağırış olmadan ayağa qalxırlar. Onların könüllülüyü əsasında milli ordumuzun ilk hərbi hissələri yaranmağa başlayır. 836, 845, 859 və 863 sayılı ordu hissələri az vaxtda xalqın güvənc yerinə çevrilir. Ağdamlı döyüşçülər 1992-ci il fevralın 7-sində Əsgəranın Fərrux və martın 4-də Ağdərənin Qazançı kəndlərini düşməndən azad etməklə bu inamı doğruldular. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni silahlı dəstələrinin Xocalıda törətdikləri soyqırımının ağırlığını da daha çox Ağdamlılar çəkdi. 1993-cü ilin əvvəllərindən Ağdamın itirilmək təhlükəsi getdikcə artırdı. Ağdamlılar ilk dəfə ermənilərin bu təcavüz hadisəsi başlayandan işlərini elə qurmuşdular ki, nəinki erməni, onun havadarları da Ağdama girə bilməzdilər. Mən onda Rayon Xalq Deputatları Soveti İcra Komitəsinin sədr mavini idim. Həm də Fövqəladə Hallar Komissiyasının sədri idim. Bütün rayonda o məsələlərlə mən məşğul olurdum. Və həm də mən Azərbaycan Respublikası Ali Sovetinin deputatı idim. Dəfələrlə müraciət elədi Respublikanın aidiyyəti təşkilatlarına ki, bizə kömək edin, cəmaata kömək edin, təhlükə var. Lakin bu təhlükə nəzərə alınmadı. Baxarıq, görərik, Ağdam laqeydliyi qurban oldu. Ağdam Ağdamlar vermədi. 1993-cü ilin böhranlı yayında Ulu Öndər Heydər Əliyev Azərbaycanın naşı, xain siyasi qüvvələrinin sürüklədiyi fəlakətdən xilas etmək üçün çalışdığı, tədbirlər gördüyü bir vaxtda xəyanətkarlar Ağdamı müdafiəsiz qoydular. İyulun 23-də rayonun ərazisinin xeyli hissəsi işğal olundu. Bizim düşmənlərimiz Ağdamı xüsusi hədəf seçmişdilər və Ağdamı hökmən məhv etmək istəyirdilər. Şübhəsiz ki, burada xarici qüvvələrin bilavasitə Əliyev rolu var idi. Bu ssenarilər artıq, hətta deyərdim ki, o vaxtki SSR-də deyil, SSR-dən kənardan yazılmış ssenarilər idi. Bir misal deyim ki, Ağdamın
əhalisinin sayı o zaman 160 mindən artıq idi. Bu təkcə bütün Dağlıq Qarabağın əhalisindən çox demək idi. Təsəvvür edin ki, bu necə böyük, möhtəşəm bir rayon idi və əhali resurslarından görə Dağlıq Qarabağla bir ölkəyə gələn bir rayon idi. Necə ola bilərdi ki, belə bir rayon işğal edilsin? Və işğaldan sonra hətta İkinci Dünya Müharibəsi dövründə dinç bir şəhər bu qədər vandallıqla məhv edilməmişdir. Bugünləri Ağdamda bir daş üstündə daş yoxdur. Bu nəyi göstərir? Bu onu göstərir ki, ermənilərin yalnız bir siyasəti var idi. Və bugünkü Ermənistan olan hakimiyyətin bir siyasəti var. Etnik təmizləmə, soyqırımı həyata keçirmək. Bu savaşda minlərlə gənc o vaxt çoxlarına əfsanə kimi görünən qəhrəmanlıqlardan keçdi. Ağdamda 6000-ə yaxın adam şəhid olub. Söhbət təkcə Ağdamlardan getmir ha. Mən dəfələrlə demişim. Bir Lənkəranlı, bir Naxçıvanlı, bir Gəncəli, Qazaqlı, Qubalı, Bakılı gəlib Ağdamda döyüşüb və Ağdamda şəhid olubsa, onlar hamısı Ağdamlıdırlar. Məndən çox onlar Ağdamlı. Ağdamın girəcəyində görürsünüz, böyük bir şəhidlik abidəsi yaradılıb. Orada bütün rayonlar öz şəhidlərinin adını yazırlar. Bir dənə misal deyim sizə. Lənkərandan bir uşaq şəhid olmuşdu. Atası gəldi, adətən aparırdılar şəhidləri dəfn eləməyə, öz ikətlərini. Atası gəldi, aparmadı uşağının meydini. Dedi, şəhid harada olubsa, ölübsə orada da dəfn olunur. Ağdam da dəfn elədi və oğlunun silahını götürdü, getdi səngərə. Getdi vuruşmağa oğlunun yerinə. Bildinizmi? Bu millət budur. İndi millətə deyilən millət, kimsə qaçdı, filan elədi. Yox, müharibə, savaş bitməyib. İndi Ali baş komandam var, güclü ordu var, hər cür texnikası olan. Dünyanın bütün, deyək ki, texnikalarına, maddi texniki bazası olan, hər cür gücü olan və nizami bir ordu var Azərbaycanda. Yəni, bir gün savaşı, əgər başlarsa Azərbaycan, İravana zəng edəriz, onun qarşısında keçmiş güclər də dayana bilməz. Yenə də Ağdam 6000 yox, 60000 də şəhidini verər, və gedib qara azad eləyir. Mənim də dolu romanım və yaxud da həmən o adı olan film, mən oradan onu göstərmək istəmişəm ki, insanlar öldülər, amma təslim olmadılar. Siz hələ bizi yaxşı tanımırsınız. Bu şəhər də, bu cəmaat da çiğ kimi öləcək. Bugün Ağdamda minlərlə Qarabağ müharibəsi, Qarabağ qazisi vardır. Onların hər birinin qəlbində bir Ağdam həsrəti, Ağdam yanğısı vardır. Və bu veteranların, qazilərin hər biri hər an o torpaqların azad olması uğrunda savaşa, döyüşə hazırdır. İşğal nəticəsində Ağdamın 1094 kvadrat kilometr sahəsinin 846,7 kvadrat kilometri, yəni 77,4% bir şəhər, bir qəsəbə, 82 kəndi Ermənistan tərəfindən işğal oldu. Ermənilərin talançılıq siyasəti indi də davam edir. Ermənistan ümumilikdə Qarabağ bölgəsindəki mədəni sərvətləri amansızcasına talamaq, Azərbaycan tarixini saxtalaşdırmaqla məşğul. Bunu əcnəbilər də etiraf edirlər. Ağdam xarabalığa çevrilib və bu olduqca dəhşətli bir mənzərədir. Petruşka Şustrova, Çex jurnalisti. Ağdamda gördüklərim məni dəhşətə gətirdi. Böyük bir şəhər xarabalığa çevrilmişdi. Mən mənşəcə polyakam. Gördüklərim mənə müharibədən sonraki Varşavanı xatırlatdı. Matthew Bryson, Amerikalı diplomat. Göz işlədikcə hər yan xarabalıq idi. Bir ay içində viran edilən gözəl bir şəhər, kədər və dəhşət hissi oyadan xarabalığa çevrilmişdi. Artyom Yefimov, Rusiyalı jurnalist. Xalqın ümid çırağı olan Heydər Əliyev Ağdamlıları da ağır vəziyyətdən xilas etdi. Ən əsası, müdrik rəhbərin müstəsna səyləri, həyata keçirdiyi ardıcıl tədbirlər nəticəsində Ağdamın qalan ərazisi işğaldan etibarlı şəkildə müdafiə olundu. Öndər Heydər Əliyevin məcburi köçkünlərlə bağlı başladığı tədbirlər Prezident İlham Əliyev tərəfindən böyük diqqət və qayğı ilə davam etdirildi.
dövlət başçısının Ağdamlı köçkünlərin problemlərinin həlli, rayonun sosial-iqtisadi inkişafının sürətləndirilməsi, abadlıq quruculuq işlərinin genişləndirilməsi istiqamətində atdığı addımlar, Ağdama davamlı səfərləri buradakı mənzərəni tamamilə dəyişdirdi. ...90-cı illərdə də Ulu Öndər Heydər Əliyev xalqın tələbi ilə ikinci dəfə hakimiyyətə qayıdandan sonra yenə üç dəfə Ağdamlarla görüşüb. Onun bir dəfə Ağdamın Quzanlı qəsəbəsində olubdur şəxsən özü, bir dəfə Bərdədə Ağdamlı məcburi köçkünlərlə görüşüb və bir dəfə Bakıda. Və çox xoş bir haldır ki, bu siyasət son 10 ildə də davam edibdir. Ölkə Prezidenti Möhtərəm Cami İlham Əliyevin sərəncami ilə ölkədə tikilən qəsəbələrin 18-i Ağdamda tikilib və biri də indi tikilir. Əgər biz deyiriksə, həmişə 82 müasir qəsəbə tikilibdir və onun ora 180 min qaçqın məcburi köçkün köçürülübdür. Onun 18-i Ağdamda tikilibdir. Hər bir məcburi köçkün, o cümlədən də Ağdam məcburi köçkünü o vaxt özünü bir dəfəlik rahat hiss edəcək ki, öz doğma torpağına qayıdacaqdır. Ölkə Prezidenti Cənab İlham Əliyev bu barədə dəfələrlə öz sözünü deyib, dəfələrlə bütün beynəlxalq tədbirlərdə öz fikrini bildirib ki, Azərbaycan torpaqları bir mənalı şəkildə qaytarılmalıdır. Ağdam rayonuna biz xüsusi diqqət göstərməliyik. Rayonun böyük potensialı həmişə var idi. Əlbəttə, bizim siyasətimiz ki, Ağdamdan və Füzulidən olan məcburi köçkünləri ilk növbədə o rayonların ərazisində yerləşdirək. Bu siyasət, hesab edirəm ki, düzgün siyasətdir və biz bu məsələni artıq indidən həll edirik. Bizim təşəbbüsümüzlə ATƏT-in qiymətləndirmə missiyası işğal edilmiş bölgələrdə olmuş, o cümlədən Ağdam şəhərində olmuşdur və bir daha öz gözləri ilə ermənilərin vəhşiliklərini orada görmüşdür. Bir dənə də Ağdamda salamat bina qalmadı. Bütün binalar dağıdılıb, sökülüb. Binalardan bütün əşyalar aparılıb, talan edilib erməni talançıları, erməni oğruları tərəfindən. Ona görə biz o bölgələrə, Ağdama qaydandan sonra yenidən gözəl tarixi şəhərimizi bərpa edəcək.
Biz fəxr edirik ki, dünya miqyasında Azərbaycan xalqının sözünü deyən qüdrətli bir rəhbəri vardı. Hələ onun ilk prezidentliyi dövründə 2003-cü ilin dekabr aylarında Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının 59-cu sesiyasında o qədər cəsarətlə çıxış elədi. Bu beynəlxalq təşkilatları ikili standartlara görə kəskin tənqid etdi. Bu gün də həmin mövqeyindədir cənab prezident. Belə bu son çıxışlarında da dediyi fikirlərdə də ki, Azərbaycanın ərazi bütövlüyü, danışıqlar mövzusu deyil, olmamışdır və olmayacaqdır. Bu, onun kəskin mövqeyini göstərir. Vaxtı ilə cənab prezident İlham Əliyevin Avropa Şurasında qətiyyətlə apardığı siyasət nəticəsində 2005-ci ildə Avropa Şurası Parlament Asambleyası qətnamə qəbul etdi ki, Dağlıq Qarabağ və onun ətrafındakı rayonlar Ermənistan tərəfindən işğal edilib, Azərbaycanlılara qarşı soyqırım və etnik təmizləmə həyata keçirilib və Dağlıq Qarabağ bu günləri separatçıların nəzarəti altındadır. Belə bir sənəd qəbul edilibsə, siyasi və hüquqi qiymət verilibsə, nə üçün onda həmsədirlər, həmən separatçılara, həmən təcavüzkara qarşı tədbirlər görmür. Xalqın tələbi istəyi yalnız bundan ibarətdir ki, təcavüzkara əgər təzyiq göstərilərsə, bizim vətəndaşlarımız olan bu günləri Dağlıq Qarabağda əsarət altında yaşayan ermənilər belə bu günləri bizimlə bir yerdə yaşamağa hazırdırlar. Və Azərbaycan dövləti də onlara bütün zəmanəti də verir ki, orada yaşayan Azərbaycanlı vətəndaşı olan ermənilər Azərbaycanın konstitusion hüquqlarından istifadə etsinlər. İndi Ağdam təkcə düşmən tapdağında qalan narahat ruhların şəhəri deyil, həm də sabaha böyük inamla yeni Ağdam quran insanların şəhəridir. Dövlət başçısının diqqət və qayğısı onları yenidən Ağdama qaytarır. Yeni qəsəbələrdə 40 mindən çox Ağdamlı məskunlaşıb, ümumilikdə rayon əhalisinin 90 mindən çoxu Ağdamdadır. Orduya ayrılan diqqət çox böyükdür. Bu, bizə əminlik yaradır ki, biz torpaqlarımızı sülh yolu ilə olmasa da müharibə yoluna azad edəcəyik. Mən Qarabağ müharibəsi veteranıyam. Bu gün də müharibəyə getməyə hazıram. Bu gün də övladlarımı müharibəyə aparmağa hazıram. Torpaq övladdan da rəldir. Torpaq anadan da rəldir. İndi Ağdamın inzibati mərkəzi sayılan Quzanlıda həyat qaynayır. Ağdamlıların işığı yenə gür yanır. Hamı öz iş gücündədir. Yeni ailələrin təməli qoyulur. Ağdamlı gənclər öz doğma yurdlarında toy büsat edir. Özlərinə ev eşik qururlar. Müasir avadanlıqla təmin olunan Ağdam rayon mərkəzi xəstəxanası nəinki Ağdamdan, ətraf rayonlardan gələn insanlara da yüksək səviyyəli xidmət göstərir. Eləcə də uşaq xəstəxanası, təcili və təxirə salınmaz tibbi yardım stansiyası sakinlərin ixtiyarındadır. Uzanlıda yeni doğulan bu körpələr isə Tanrının minlərlə Ağdamlı şəhidin əvəzinə göndərdiyi təsəllidir. Bu yurdun sabahına inandı. Ölkə rəhbərinin qəbul etdiyi qərarlar Ağdamda, Quzanlıda çox sürətlə yerinə yetirilir. Yollar abadlaşdırılır, yeni yollar, yeni parklar, xiyabanlar, seyrangahlar salınır. Sakinlərin rifahının yaxşılaşdırılması üçün tədbirlər görülür. Qarabağ xalçaçılıq məktəbinin ənənələri də etibarla qorunur. Ağdam xalça fabriki fəaliyyətini dayandırmayıb. Qarabağ xalçalarının şan şöhrəti bütün dünyada məşhurdur. Almanya, İngiltərə, Amerika, Rusiya və başqa ölkələrin muzeylərini bəzəyir. Ancaq çox təəssüf ki, ermənilər bizim bu xalçaçılıq sənətinə ağır zərbə vurdular. Ağdam Xalçaçılıq İstehsalat Vahidliyinin Qarabağın ən gözəl güşələrində 15 sexi vardı. Hal-hazırda bu sexlərin hamısı işğal altındadır. Mən əminəm ki, Qarabağ xalçaçılığının yenidən şan şöhrətini özünə qaytaracaq. Qarabağın əsrarəngiz təbiəti, geniş düzənlikləri, bol sulu yaylaqları milli mədəniyyətimizin və tariximizin bir hissəsi olan atçılığın inkişafına da imkan yaradıb. 1949-cu ildə Ağdamın Eyvazxanbəyli kəndində yaradılan Ağdam Atçılıq Zavodu da bu zəngin tarixi təsdiq edir. Məhz bu zavodda yetişdirilən Zaman ləqəbli Qarabağ atının Sovet hökuməti tərəfindən dəyərli hədiyyə kimi İngiltərə Kraliçası 2-ci Yelizavetaya bağışlanması da Qarabağ atının şöhrətindən xəbər verir.
Amma Qarabağ atı təkcə gözəlliyi ilə deyil, vəfası, sədaqəti ilə də hər kəsi heyrətə salıb. Bir neçə müddətdən sonra həmin atda bir balaca nasazlıq olub. Nasazlıq olanda gediblər, xəbər veriblər kraliçiyə ki, bəs atda belə nasazlıq var. Mütəxəssis göndəriblər, gedib baxıb, baxıb gəlib rəy veribdir ki, at öz vətənini istəyir, qəribsizləyir. Biz köçkün şəraitində yaşayırıq. Bu yaşadığımız köçkünçülüyün nə olduğunu bilirik. İnanın ki, bu Qarabağ atları bizdən daha çox bilir. Yönü belə istiqamətə, Ağdama tərəf atları atotaranlar və yaxud da çaparlar yığanda deyir Marim müəllim, bu atlar o yana çox həvəslə gedir. Bu köçkünçülükdən uzaqlaşmaq naminə. Ağdamlı idmançılar da hər zaman ölkə idmanının inkişafına mühüm töhfələr veriblər. Vətən əsrinin 60-cı illərində yaradılan Qarabağ futbol komandası Respublika birinciliklərində iştirak edib. 1987-ci ildən yenidən Qarabağ adı ilə yoluna davam edib, bugün də Ağdam futbol məktəbinin adına yeni uğurlar yazmaqdadır. Ağdam futbol məktəbinin yetirməsi Elbrus Abbasov uzun illər Azərbaycanı SSR çempionatında təmsil edən neftçinin şərəfini qoruyub. Ceyhun Məmmədov, Mübariz İbrahimov, Fariz Məmmədov, Pərviz Abdullayev və digər ağdamlı idmançılar bugün Azərbaycan idmanına şərəf gətirir, onun parlaq səhifələrini yazırlar. Ağdamın mədəni mühiti yenə də zəngindir. Ağdam Dövlət Dram Teatrı Quzanlıda fəaliyyətini davam etdirir. Bura isə Ağdam Musiqi Kollecidir. 1957-ci ildə Ağdamda yaradılan Üzeyir Hacıbəyev adına Ağdam Orta İxtisas Musiqi Məktəbinin varisidir. İşğaldan əvvəl bu musiqi ocağı nəinki Ağdam, Qarabağ və ətraf rayonlarda, hətta keçmiş SSR-də məşhur olub. Fortepiano, xalq çalğı alətləri, xor dirijorluğu, xanəndəlik, musiqi nəzəriyyəsi ixtisasları üzrə tələbələr hazırlayır. Mən bugün fəxr edirəm ki, Azərbaycan musiqi mədəniyyətinə parlaq simalar bəxş edən Ağdam Musiqi Kolleci fəaliyyətini çətin şəraitdə olsa da davam etdirə bilmişdi. Hazırda Musiqi Kolleci Quzanlı qəsəbəsində fəaliyyətini davam etdirir. Respublikamız üçün Ağdam Musiqi Kolleci çox dəyərli sənətçilər bəxş etmişdir. Vətən əsrinin 80-ci illərinin sonlarından fəaliyyətini dayandıran məşhur Şur ansamblı da bərpa olunub. Şərqdə ilk muğam məktəbi də 1982-ci ildə Ağdamda yaranıb, Xan Şunskinin adını daşıyıb. Məktəbin opera studiyasının rəhbəri Ustad xanəndə Şahmalı Kürdoğlu olub. Şahmalı Kürdoğlu 1992-ci il noyabrın 6-sında 7 yaşlı oğlu Şahmalı ilə birgə Ağdamda öz həyətində ermənilərin atdığı qrad mərmisindən həlak olub. Gəh şəvqü vüsalü, gəh bəlayı hicrilə zarəm. Özüm bilməzəm, həm dərdim nədir, məllicə bimarəm. Qəmi heç qıçrə bir dərmanı yox dərdə giriftarəm. Bu yetməzmi ki, bir dərd artırırsan, dərdməzsən həm. Sultan Bud Təpəsi. Ağdamlılar demək olar ki, bütün tədbirlərini burada keçirirlər. Gənclər bu bayrağa and içib, bu bayrağın altından keçib hərbi xidmətə yollanırlar. Bu təpədən bizim kəndimiz görsənir. Əlimi uzatsan çatacaq qədər yaxın olan o kəndə gedə bilmirəm. Mənim bir arzum var. Düşməni kəndimizdən qovmaq və öz kəndimizə geri qayıtmaq. O kəndə sülh aparmaq. Biz müharibə istəmirik. Biz çalışırıq ki, məsələ sülh yolu ilə həll edilsin. Ancaq görürük ki, 20 il ərzində bu məsələ öz həllini tapmır. Biz isə bu vəziyyətlə barışmaq istəmirik
və barışmayacağıq. Biz sülh istəyirik, amma eyni zamanda biz torpaqlarımızı istəyirik. Biz haqq ədalətin bərpasını istəyirik. Və bizim tələbimiz əsaslıdır. Bizim tələbimiz tarixə əsaslanır. Beynəlxalq hüquqə əsaslanır. Ədalətə əsaslanır. Azərbaycan heç vaxt öz ərazisində ikinci erməni dövlətinin yaradılmasına imkan verməyəcək. Bu bizim prinsipial mövqeyimizdir. Bir addım kənara bu mövqedən biz çəkinməyəcək. Güzel diyar, Azerbaycan'ın Ağdamı. Daha seni yaddaş olmağa koymarıq. Bu yaddaşı gerçeğe çevireceğiz. Bu hesret bitecek. Mütlak sana döneceğiz. Son defa ve hemşelik. Dönüşümüz ise at belinde olacak. Efsanevi Qarabağatlarının belinde.